Sədəbə, son sualımızı səsləndirim. Tamaşaçı yazıb ki, o gün Sərdar bəy bildirmişdi ki, gənc siyasətçilərlə bağlı fikir bildirmişdi və Tural Abbas da onu cavab olaraq bildirib ki, ağıl yaşlı deyil, başladı. Onun bu fikirlərindən Sərdar bəyin münasibəti. Ağıl tamamilə mən Tural bəyə alqışlayıram ki, Azərbaycan xalqının bu cür aforizmlərini yaxşı bilir. Amma orada bir izahat vermək istəyirəm. Ağıl hər kəsin öz başında olmalıdır. Başqasının başında olan ağlın, məsələn, başqasına aidiyyəti yoxdur. Ağıl başdadır, amma hər bir adamın öz başında olan ağlı o ağlını. Mən Tural bəyə heç bir söz fikir. Mən bir dəfə çağırda pres kluba, Rus qoşundan oraya yedim mən. Sonra baxdım ki, orada Turalı həddən adı sövb təhqir edirlər. Yanlış bir mövqə deyirlər, Ruslar gəlib, nə olacaq, nə problem var, baxarıq, görərik, biraz gözləsindən məyyən, yəni, xalqın da, xalq da bilirsə, uşaq kimi də hər şeyi bilir, an nənədir. Sonra məni yenidən çağırdılar Tural bəylə şeyə. Mən dedim, gəlin, keçən dəvə gəldi, uşaq gül kimi reytingi var, söydürdü, məcburdur ki, bu adamın gitsin, başqa adamın gitsin, çıxardın da. Mən istəmərəm ki, tutaq ki, mənlə gəlsin diyalogda, tutaq ki, hansısa bir mövqeyinə görə onun esi ölsün də, niyə təhqir eləsin, gitsin öz tay tuşları ilə bir yerdə şey eləsin də, nədir? Debata çıxsın. Debata çıxsın, bu bir. İkincisi, biz siyasətdə bir şey bilmək lazım, milli adət ənənləri gözləmədən, böyük kiçilik münasibətlərini gözləmədən heç kəs siyasətdə uzağa gedə bilməz. Kimsadır? Hətta dünyanın ən belə deyim, Senat, böyük dövlətlərində senatordur, axsaqqal senatorlar var, axsaqqal. Heç kəs onlar bərabər tərəf kimi baxmır, ən azı stajına görə, təcrübəsinə görə. Kimsadır? İndi tutaq ki, mən Turalın xeyrinə bu imtina eləm ki, ondan çıxmaq istəmirəm. Keçən dəfə çıxdım pres klubda, cəmat ona nələr demədilər, söylədilər, təhqir eləndilər. Niyə bu adamın imici körlansın? Olmazsa yerə bu müvafiq adamla çıxardın, bitər ötüşürsün nədə. Bu bir, ikincisi, mən ona ağılsız deməmişəm ki, o deyir ki, ağıl. Mən ona demişəm ki, mən ondan yaşdayam. Tutaq ki, mənim yaş təcrübəm məyyən mənə bir biliklər verir. Bu adamda yoxdur, o həyatı yaşamıb hələ. Onunla mənim nə dərəcədə tərəzə qoya bilərsiniz axı? Kim zaten nə demək istəyirəm? Yəni, burada mənim ona heç bir qərazım yox. Mən onu nə özümə rəqib görürəm, nə onu siyasətdə özümə taktik kim görürəm. O məndən ağıllı da ola bilər, qeyri-adi də böyük şəxsiyyət da ola bilər. Mən onu nə şəxsiyyətdən, rejimlə ağıllı qətliyim. Sadəcə da ardıcıl olaraq mənə dəvət edir. Mən dedim, qədəşim, çıxdıq bir dəfə, mən gördüm ki, tamaşaçı tərəfindən pis qarşılandı. Nə ehtiyacı var? Mənim adam yoxdur debata çıxmağa. Yəni, o mənada, indi o dedi, heç baxmamışım, ağıl başladı, məsələsində nədən narahat olub, nə demək istəyir ondan, yəni ağıl yaşladı, başladı, görə mən ağılsız hesab edir, eləyə bilər, o da onun hüququdur, mən ona demirəm, sən mən ağıllı hesab elə, söhbət ondan getmir. Amma mənə elə gəlir ki, hər kəsin ağlı öz başındakı ağlından istifadə edir, çünki niyə? Başqasının ağlı ilə düşünməyə psixologiyada yalancı düşüncə deyirlər. Yalancı düşüncə isə insana bir uçurma aparar. Ona görə də çalışmaq lazımdır ki, yalan da olsa, səhv də olsa, düz də olsa, öz ağlınla düşünəsən. O baxımdan ağıl başdadır, öz başında olanda xeyirlidir. Yəni, başqasının başında olan ağılla düşünmək çox yanlış bir şeydir. Tural bəy mənlə debata çıxmağa cəhd edir və çıxmaqda maraqlısa, İstənilən televiziya kanalına, istənilən mövzu ilə bağlı mən debata hazıram. Mən sadəcə olaraq xatırlatdım ki, keçən dəvə çıxdıq, siz bu sualı verdiniz, o bu mövqəyə qoydu, təhqir olun. Cavan uşaq, niyə bunu təhqir elətdim, əcək teyzi? Var öz yaşında siyasətçilər və onlarla xalq görsündə gələcəyən siyasətçilər bunlardır. Biz zaten siyasi ömrümüzün son mərhələsini yaşayırıq. Bu isə də orta mərhələyə təzə qədəm qoyur. Qoy öz gələcəkdə kimlə ki, konkurent olacaq, onlarla indidən döyüşsün, güclənsin. Biz nə döyüşmək, nə mənası var? Allah ömür versin. Sağ olun. Amma nə vaxt istəyirsə, Tural bəyə mən dəvət edirəm, harada deyil, necə deyil. Elə bu meraqı da, mən də dəvət edirəm. Onun başındakı ağıldan da böyük məmuliyyətdən istifadə eləməyə çalışaram. İnşallah. Nə gözəl.